Salam dəyərli Tonel TV izləyiciləri, salam dəyərli izləyicilərimiz. Hər birinizin, hər vaxtının xeyir olmasını arzulayırıq. Amma bir şeyi xatırladım ki, bu yalnız arzudan ibarətdir. Çünki bunu reallığa çevirmək, özü vətənə xəyanət maddəsi ilə ittihama bərabər bir ittiham irəli sürüləcək. Siz bilirsiniz ki, yəni biz bilirik ki, əslində rəiyyət əhli bilir ki, bu, hər şeyin xeyirli olması və hər şeyin uğurlu olması yalnız məmləkət sahiblərinə. Yəni, damarlarında erməni qanı axan və erməni qanı axmasından daha betər şərəf və ləyaqətini itirən, öz ayaqları altına atan məmurlar kütləsinə məxsusdur. Buna görə də çalışmayın bunu reallaşdırasınız. Çünki reallaşdıracağınız təqdirdə ən azından 6 ay güllələmə hökmü almağa məhkum edilər. Yalnız arzu. Arzu etmək olar və bu arzunu da biz sizlərə edirik. Mənə bu ekskluziv xəbər başlığı altında sizlərlə görüşməyə vadar edən səbəb isə bugün gördüklərimdir. Yəni, mən şəxsi işimlə bağlı Tovuz rayonuna getməli oldum. Və yol boyu gördüklərim məni sizlərlə görüşməyə vadar etdi. Gəncə şəhərinə çıxdıqdan sonra, yəni Şəmkir ərazisində daxil olduq və ümumiyyətlə Tovuza yaxınlaşdıqda bunu tam mənada hiss etdim. Yolun qıraqlarında demək olar ki, bütün zirzibil yığışdırılırdı. İlk öncə məncə belə təəssürat yarandır ki, bu yaz qabağa bir təmizlik işidir. Amma hər dəfə olduğu üçün bu dəfə də yanıldığımı deməmək mümkün deyil. Çünki biz məkana çatdıqdan sonra məlum oldu ki, yox. Bu heç də yaz qabağa bir iş deyil. Bu sadəcə Şahənşahın Tovuza səfəri ilə bağlı aparılan profilaktik təmizləmə əməliyyatıdır. Baxın, dəyərli dostlar, dəyərli bacı və qardaşlar, illər uzunu o yolun qırağında o salafan kloklar deyirlər, nə bilim, bu içki qabları deyirlər, nə bilim nələr, bu vurulğanları görməyən insanlar görəsən hansı üzlə dövlət başçısının səfəri zamanı bunları təmizləməyə imkan tapdılar. Baxın, dövlət başçısı qeyd etdi ki, xalqdan qorxmursunuzsa, Allahdan qorxun. Amma baxın, dəyərli bacı və qardaşlarım, bu dövlət başçısının özündən qorxmayan bir məmur ümumiyyətlə Allahdan qorxmasına kim inanır? Şəxsən mən ona inanmağım mümkün deyil. Ona görə inanmağım mümkün deyil ki, qanundan qorxmayan, hətta dövlətin başçısından qorxmayan bir məmurun Allahdan qorxması qeyri-adətdir. Və bunu bugün şahid oldum. Və yol boyu gəldiyim nəticə bundan ibarət oldu ki, yenə də müəllimlər, yenə də o büdcə təşkilatları, yenə də o ayaqda qalan o rəiyyət əhli yolun qıraqlarında olan illərdən bəri yığılıb qalan zibilləri əlləri ilə təmizləməyə məhkum edilmişdilər. Özü də bilirsiniz, yəni hansı paltarda, işə gəldikləri paltarda. Mən eləsinin şahidi oldum ki, onların əynindəki paltonun qiyməti bəlkə də 600-700 manat. Amma əllərində bir salafan kloktus olaraq yolun qurağındakı o əskilərimi deyək, nə bilim o klok burulğanlarından qalan kloklarımı deyək, içini pullanan su putulkalarını deyək, bunları yığmaqla Şahənşahın səfəri qabağı təmizlik işlərinin aparılmasında mühüm yardımcı oldular.
Təəssüf. Sözün həqiqi mənasında təəssüf hissi keçirdim. Ona görə yoxdur. Yəni, kimsə gəlib orada dəlləhliyi öyrənəcək, kimsə gəlib orada nə bilim, dərzliyi öyrənəcək, qaça tutub nəyisə kəsəcək. Yox, mən hər kəsin çörəyi bir işdən çıxır. Mən heç kəsin çörəyinə vaiz olmaq fikrim də yoxdur. Hər an çörəyi bir şeydən çıxır da belə. Biri dəlləhliyi eləyir, biri nə bilim, qaç tutmaq öyrənir, biri parça kəsir, biri lent kəsir. Yəni, bu, bunların öz işidir. Mən bu işlərə qarışmıram. Amma mənim toxunacağım əsas mövzu isə bütün bunların mənim, sənin qardaşının, sənin əmi oğlunun, mənim əmi oğlunun başında sınanmasıdır. Əgər bu işlər bizim başımızda sınanmasaydı, mən heç buna müdaxilə etməzdim. Elə götürək dəlləhliyi. Bir yaxınlarda yəqin ki, Azərbaycan televiziyasında bunun şahidi oldu. Artıq sosial şəbəkələrdə yayılan xəbər yayıldıqdan sonra, yəni ictimailəşdikdən sonra tayfa telekanalizasiyaları da bunu verməyə məcbur oldular. Və yəqin ki, yadınızdadır ki, həkim uşağı sünnət edərkən sünnət ediləsi yeri yox, tamamilə bütövlükdə sünnət kəsib turlamışdır. Yaxşı ki, Bakı şəhərinə tez çatırdılar, onu bizim həkimlərin dediyinə görə bərpa etmək mümkün oldu. Allah Sabir bəyə rəhmət eləsin, qəbri nurla doğsun. Sabir bəyin də belə bir şeiri var, şeyleri yadınızda varsa, orta məktəbdə. Sünnət məsələsi. Yəni, bu sünnət məsələsi bizim onsuz da hər zaman başımıza bir bəla olub, belə bəla olaraq da qalır. Və bir daha təkrar edelim ki, kimin orada nə iş görməsi, kimin orada qarşı tutması, kimin orada nə bilim, lent etməsi ilə mənim işim yox. Hər ənin bir işi var, hər ənin bir çörəyi var. Və yəqin ki, bizimkilərin də çörəyi bu işlərdən keçildi. Amma ən əsası mənə məlum oldu ki, sən demə, Dövlət Batısı Həzrətləri Tovuz rayonunda artıq inşası bitmir, bir məkanın açılışına gələcək sabah. Bu məkansa asan xidmətdir. Asan xidmət deyəndə heç də hesab etməyin ki, burada hər şey asan başa gəlir. Xeyr, əslində bu asan soymaq adını qoysaydılar daha düzgün olardılar. Çünki bilirsiniz, belə bir təsəvvür yaranır ki, bizdə hər şey bir yerdədir, nə bilim, nə. Amma baxın, dəyərli dostlar, hələ zamanında sizlər notariusə və yaxud bir başqa yerə gedəndə ən azından bir bazarlıq eləyib, burada 3-5 qəpik, heç olmasa qəpik də olsa onu yendirmək mümkün idi. Amma indi artıq sağ olsun bu qurumları yaradan insanlar, bütün bunları geri itələyərək özlərinə bir biznes mərkəzi yaratdılar. Və burada yığılan pullarınca təbii ki, Azərbaycan büdcəsinə qətiyyən dəxli yoxdur. Ona görə dəxli yoxdur ki, bu tayfa büdcəsinə, bir daha deyirəm, tayfa büdcəsinə daxil olan pulların çoxluğunu təşkil etməkdən başqa bir işə yaramır. Ən maraqlı cəhət isə həmin o asan xidmətlə bərabər həmin orada xidmət göstərən digər qurumların işləməsidir. Çox qəribədir. Nəinki qəribədir, təzadlıdır. Əgər bu varsa, bu qurum varsa bu şəhərdə, onda niyə görə notariuslar işləməlidir? Əgər bu qurum varsa şəhərdə, onda niyə görə ZAKS deyilən qurumlar işləməlidir. Çox qəribədir. Çünki adı çəkilən qurumlarda pul var, rüşvət var. Və bu rüşvəti verən insanlar o qurumların işləməsini tələb edirlər. Əslində, haqlıdırlar. Çünki bir vətəndaş bir yerə rüşvət verirsə, təbii ki, bunu çıxardana qədər heç olmasa, burada işləyəcək gücə sahib olmalıdır.
Və bunlar da bunu əsas gətirib bunu ləğv edə bilmədilər. Niyə ləğv edə bilmədiklərinin səbəbini isə mən dedim. Amma bir şey mən xatırladım ki, dəyərli dostlar, yəni dəyərli izləyicilərimiz, Şahənşah Həzrətlərinin bölgəyə səfəri zamanı sözün həqiqi mənasında kraska işindən, yəni yollarda kraska əməliyyatından tutmuş, təmizlik işlərinə qədər çox sürətlə aparırlar. Bir daha deyirəm, illərlə yığılıb qalan zibili bir an içində təmizləyən bir icra qurumları görün nələr etməyə qadirdilər. Amma etmirlər. Etmirlər ona görə ki, hətta dövlət başçısını belə gözünün içinə baxa-baxa aldadırlar. Və özü demişkən, hara gedirəmsə, mənə deyirlər ki, hər şey normaldır. Və bu normallığı göstərmək üçünsə yolun qıraqlarını kraskalamaq, yolun qırağında olan bütün o zibili götürmək ki, eyhanə, birdən dövlət başçısı həzrətlərinin gözü orada hər hansı bir plastik boru qablara və ya plastik lövhələrə və yaxud nə bilim, burulğan, o plastik torbaların burulğanına rast gələr. Və bu da təbii ki, həmin rayon icra başçısının sonu deməkdir. Bunu yığmaq üçünsə ən rahat yol elə həmin o müəllim kütləsindən, elə həmin o zavallı büdcə təşkilatı əməkdaşlarının əməyindən istifadə etmək daha rahatdır. Hətta ölkə başçısı da bunu etiraf etdi ki, mən İctimai işlərlə bağlı rayonlara uşaqlar verdim. Amma bəzi məmurlar, əslində isə bəzi yox, demək olar ki, 90-95% məmur qurumları bunu kasıb təbəqəyə vermədilər. Və yəqin ki, kasıb təbəqəyə versəydilər, orada işləyən o müəllimlər, o nə bilim, şagirdlər, o nə bilim, büdcə təşkilatının əməkdaşları deyil. Həmin o insanlar işləyərdi və oradan da ən azından 500 qəpik ailəsinə çörək aparardı. Amma bunu belə bu rəiyyətə çox gördülər. Bunun çox bir səbəbi var. Həmin rəiyyətin balaları, həmin o damarlarında erməni qanı gəzdirən məmurların dayılarına, bacısı olanlarına, nə bilim, qaynılarına güllə atıblar. Bu problemin kökündə duran məsələ də budur. Mən sözün həqiqi mənasında çox təəssüf keçirdim. Ona görə ki, o müəllimləri, nə bilim, büdcə, mən bayaq qeyd etdim də, orada elə insanlar vardı ki, onun elə əynindəki dəcə paltonun qiyməti bəlkə də 500-600 manat şubalar və yaxud daha yüksək qiymətə 1000 manatlıq şubaları. Hər halda onların elə geyimindən, kecimindən hiss edirdin ki, bunlar müəllimlərdir və digər büdcə təşkilatının əməkdaşlarıdır. Tökülüb yollara bu gün yolun qırağını təmizləməklə məşğuldur. Ən əsası isə öz prezidentlərinə, prezidentin gözünün içinə baxa-baxa yalan danışmağa və onu inandırmağa çalışmalarıdır. Və ədalət namına qeyd etmək istəyirəm ki, bunu bacarırlar. Əgər bacarmasaydılar, yəqin ki, o cürə bacılarının biri bu gün həmin o kreçoluları qəsb etməzdilər. Mən tam səmimiyyətlə deyirəm, qəsb etmək, işğal etmək o otaqları. Çünki orada oturan məmurların tək vəzifəsi vətəndaşlara xidmət etmək. Rüşvət yığmaq yox. Bu gün baxın, dəyərli bacı və qardaşlarım, dəyərli dostlar. Bu gün artıq rüşvət otaqlarda alınmır. Yəni, əvvəlki qaydada, köhnə qaydada desək, kabinetlərdə alınmır. İndi artıq hələ çəkilib bir tinə, tinlərdə artıq rüşvət yığılır. Nə fərq oldu ki? Çıxan can məndən çıxırsa, bunun harda alınmasının mənə nə fərqi var?
Güya bu rejimin apardığı islahatın gözle görünen, bizim gözümüze görünen bir hissesidir. Kimisi tuturlar, kimisi etkilerler ve diğer kimse ondan daha çok alır. Ve bakın Nefsalan'ın icra başını tuttular, onun neleri çıkmadı. Ha bu yazık neymiş ki böyle? Ha bu yetim eşek otarıp eşek sütü satırdılar. Ümumiyetle de bunların 90 faizinin el peşesi eşek otarmaya kadar satır. Buna tam emin olur. Ondan yukarı yok bunların seviyeleri. Tam buna eminlikle değil. Ve eşek sütü satmak ayıp değil. Ne olur? Evladını saklıyor, balasını saklıyor. Ve icra batısının da şahsen herhangi bir eşek firması açıp orada eşek saklaması garibe bir iştir. Ve eşek sütü satması da garibe bir iştir. Ne olur Hadır Acarlı deyir ki, müəllim, gedib işdən sonra fəhlə işləsin. Amma müəllimin yetişdirdiyi icra batısı eşek sütü sata bilməz. Niye? Əməkçisi azdır da buna qane eləmir, gedir eşşəyə saxlayır, eşşəyə sürüb satır. Burada nə bu, böyük problem, nə qəbahət var ki? Onsuz da bunların elə bir daha qeyd edirəm ki, əksəriyyətinin sözün həqiqi mənasında qabiliyyəti elə eşşəyə saxlanmağa çatır. Amma həmin o qabiliyyət sahiblərinin demək olar ki, 60-70 faizi heç eşşəyi saxlamağa da bunların sözün həqiqi mənasında mən onlara ümid olmaram ki, bir sürü eşşəyi aparıb onu sağ salamat qaytarıb gətirəcəklər yiyəsinin qapısına. Yox. Amma maraqlı cəhət odur ki, həmin o vətəndaşlara verilən o kartlar, həmin o eşşək saxlanılan, eşşəyi saxlatılan şərəfsizlər tərəfindən onların əməkçisinə verilir. Bax, budur bəlamız. Bax, budur bizim qarşımızı kəsən əngəllər. Parlament çoxusunda özünüz də şahid oldunuz ki, nələr baş verir? Məzahir Pənahov hansı sifətdən hansı sifətə düşdü? Mən özür istəyirəm, yəni bu sifət deyəndə bu biraz yaxşı alınmır, çünki bunlarda sifət deyilən anlam biraz qarışıq məsələdir. Çünki olmayan bir şey haqqında mən demək biraz adam ağır gəlir. Amma sizlər gördünüz. Kişi az kimi insanların üzünə dirənir ki, sizin göstərdiyiniz kadrlar mənim heç vecimə də deyil. Və bunu da sübut elədi. Həmin o 4 dairənin ləğv edilməsi isə o beynəlxalq təşkilatların verdiyi rəyin müəyyən qədər yumşaldılması üçün idi. Və təbii ki, buna nail oldular. Həmin o pampersli deputatlar gedib yenidən parlament kreslosunda uzanıb yatacaq qədər bir səlahiyyətə malik oldular. Tutaq 82 yaşlı Fəttah Heydərovun orada hər hansı bir qanunvericiliyi ilə bağlı təklif sürməsinə mən şəxsən ümumiyyətlə inanmamışam və bundan sonra da mən inandırmaq mümkün deyil. Onun orada bir qanunverici təşəbbüsü var. Allah ölkə prezidentini üstümüzdən əksik etməsin. Ulu Öndər Heydər Əliyevin dönəmində mən belə eləmişəm. Bu mənim yaxın silahdaşım. Mən onun yaxın silahdaşı olmuşam. Biz bir yerdə işləmişik. Və salam. Və hər, belə deyək, tədbirdən, rəsmi tədbirdə də gedib orada əyilməklə, əyilmək yox, mən ona nöqtələrlə də deyirəm, özünüz bilirsiniz nəyi demək istəyirəm. Öz işlərini bitmiş hesab etdilər. Və bu gün də həmin o pampersə bürünərək gəlib yenə həmin o kreslulları oturub bunları cəhd etdilər. Yəni işğal etdilər. Parlamentdə artıq bir daha həmin o pampersli deputatlar tərəfindən işğal olundu. İndi mən sual edirəm. Həmin eşşək saxlamaq eşşək sütü satan bir icra batısını həbs edirlər.
Digər icra başçısı isə prezidentin gözünə içinə baxa-baxa yalan deyir. O isə o belə deyək, uğurlu rüşvət əməliyyatını davam etdirir. Və həmin o neft çalanın nə bilim görən boyun sabiq icra başçısı sonra Ağstafada oldu. Abi bu adam nə etməlidir? Bu adam verdiyini çıxarmalıdır da. İndi doğrudur, ona biraz tapşırmışdılar ki, siz otaqda almayın, bunlar da belə deyə, abrəyələr olmadığı üçün artıq vərdiş etdiyi kreslolardan qalxıb kənara çıxa bilmədilər. Və siz baxın, ən təzadlı halsa, dəyərli dostlar, bunlar rüşvəti alanda belə heç kimi etibar etmirlər. Doğma qardaşlarına belə etibar etmirlər. Yoxsa orada bir nəfəri qoyarlar, o yığar, gətirib oralı verərlər. Xeyr, ola bilər ki, onun üstündən o pul götürə bilər. Və buna da etibar etmirlər, baxın. Şəxsən əldən ələ prinsipi hökmdür. O zaman biz ölkədə rüşvət və korrupsiyanın cüryan etməsi ilə bağlı yazılar yazırdıq. Bizi verirdilər məhkəmələrə. Dəfələrlə mənim məhkəmə proseslərim olub ki, siz məmurlara böhtan atırsınız. Amma sonradan özləri korrupsiya qarşı mübarizə idarəsi yaratdı. Və bugün Azərbaycanda ən ümumdə bir məsələ hüquqi islahatların aparılmasıdır ki, hüquqi islahatların aparılması isə müstəqil məhkəmə sistemindən keçir. Amma bugün baxın, ölkə başçısı sərəncam verir, ölkə başçısı islahatların, hüquqi islahatların başlanması ilə bağlı vəd verir, amma hansı gündədir? Və bugün inhisarçılıqla bağlı dövlət başçısının dəfələrlə sərəncamları var. Və hətta millət vəkilləri tərəfindən, yəni yazıq Vahid Əhmədov və Əli Məsimov tərəfindən bir inhisarçılıqla bağlı qanun layihəsi parlamentə təqdim edilir. 4-5 yıldır o qanun layihəsi, o oturmadığı kreslo, nə bilim, o gəzmədiyi stolun üstü qalmadı. Amma qəbul edilmədi. Mən demirəm ki, o qanun layihəsi qəbul edilən kimi hər şey düzələcək. Yox. Bəlkə də ondan betər oldu. Amma ən azından qanun layihəsi lazım idi. Və bugün ən azından investisiya üçün xarici sahibkarlara müraciət edən bir prezident üçün lazım idi. Yəni bugün müstəqil məhkəmə sistemi ən əsas bunun üçün lazım idi. Yəqin ki, bu parlament seçkilərindən sonra mən heç olmasa 50-nin 50-yə bu islahatların aparılmasını arzu edirəm. Ancaq arzu edirəm, ha. Və bu da dəyərli dostlar, dəyərli bacı və qardaşlarım, dəyərli bəylər və xanımlar. Budur məmləkətdə məmləkət sakinlərini dövlətdən, hakimiyyətdən deyil, ha. Dövlətdən narazı olan səbəblər. Kim dindirsən, bugün Sovet nostaljistlərlə yaşayır və o dövrün qayıtmasını arzulayır. Ən azından həmin dövrdə qarın psixologiyasına daha üstünlük verildi, yəni qarın tox olurdu. Və minlərlə, 10 minlərlə ikisi olan zavod və fabriklər var idi. Hamısı darmadağın edildi. İndi bugün biz adi bir ağız bezini belə özümüz tikə bilmirik. Ən azından adi bir, kiçik bir sex səviyyəsində Azərbaycanı bundan təmin etmək olur. Amma bunu etmirik. Bunu biz ya Kitaydan, ya nə bilim, hansısa bir başqa ölkədən gətirir. Görün, biz hansı səviyyədəyik. Və bugün hansı səviyyədə ola-ola analog olmayan inkişafdan danışır. Analog olmayan iqtisadiyyatdan danışır. Bir iqtisadiyyatın demək olar ki, 60-70% neftdən asılı olar. Burada hansı iqtisadiyyatdan danışmaq olar? Burada hansı rəlləkdən danışmaq olar? Bir iqtisadiyyatın demək olar ki, 90% saxta rəqəmlər üzərində qurulur.
Burada hansı kölcə iqtisadiyyatından, kölcə nə bilim əməliyyatından deyək mi, kölcədən, kölcə gəlirlərinin təmizlənməsindən danışmaq olur. Abayla bu nə qədər bu ölkə batısına yalan danışacaqsınız? Nə qədər bu ölkə batısını aldadacaqsınız? Təhsil naziri repetitorla hazırlaşıb ali təhsil müəssisələrinə girən uşaqları deyir, mənim məktəblərimdən çıxır. Bu qədər yalan mı olar? Bu qədər böhtan danışmaq mı olar? Amma olar. Sizlər də şahidsiniz ki, olur. Budur. Hər şey saxta. Deyilən bütün vədlər saxta. Təhsilimiz saxta, səhiyyəmiz saxta. Səhiyyə naziri. Çıxıb bəyanat verir ki, biz koronavirusa tam hazırıq. Bizim heç ondan qorxumuz da yoxdur. Gələn kimi onu ayağımızın altına taplayacaq. Amma bu gün qaçıb gizlənib, hansı dində gizləndiyi də məlum deyil. 300-500 manatlıq araqdan vurub, səhər də durub paxmeyinlatmaq üçün həmin o 300-500 manatlıq araq gəlir. Ki, baş üzərində dayansın, heç olmasa o bir dəfə işə geyib qayıda bilsin. Budur mu Səhiyyə Naziri? Və Az Enerji. Ölkə başçısı birbaşa bəyanat verdi ki, ölkədə bir də belə bir qəza nəticəsində kəsilmə olsa, mən bunları cəzalandıracam. Bəs niyə oldu? Və niyə cəzalanmadı həmin insanlar? Bizlər bu qədər yalana inanmalıyıq mı? Bizlər bu qədər böhtana inanmalıyıq mı? Bizlər gözlə gördüyümüz, qulağımızla eşitdiyimiz həqiqətlərə inanmalıyıq mı? Bizi nə vadar edir bunlara inanmadan? Axı bunlar dövlət batçısının özünə yalan məlumat verirlər. Dövlət batçısının özünü aldadırlar. Sizi aldatmağa nə var ki? Onsuz da rəiyyət aldanıb da. Özünüz də gördünüz ki, həmin o islahatçı qanat deyək, nə bilim, bəlkə də heç burada islahat zat da yoxdur, elə, nə bilim, valla, biz elə özümüzü aldadırıq. O mühafizəkar qanada qalib gələ bilmədi. Mühafizəkar qanat yenə istədiyini elədi. Bunun da şahid olduq axı. Yaxşı, bundan artıq bunlar bizə nə etməlidirlər, dəyərli bacı və qardaşlarım? Bundan artıq bu məmurlar tayfası sizə nə etməlidir ki, haqqınız, hüququnuz, uğrunda mübarizə qalxasın. Dövlət batçısının mən bir çıxışındakı məqamı xatırlatmaq istəyirəm. Beynəlxalq tədbirdə yadınızda var, sual verdilər, bəs parlament seçkiləri, dedi, parlament seçkiləri çox demokratik keçdi. Əgər demokratik keçməsəydi, xalq küçələrə çıxıb nə isə istəyərdi. Bundan böyük çağırış mı olardı? Bundan böyük səslənmə mi olardı? Məsələn, Gəncə şəhərində hansı namizədi deyirsən, deyir o seçki demokratik keçirilməyib, saxta keçirilib. Amma soruşanda ki, bəs saxta keçirilib, sən niyə MTK-nın qabağında etiraza getmirsən, deyir o mənlik deyil. Ora gedənlər nə iş görür? Bəs siz nə iş görmüşsünüz, bəylər? Bəs onda hansını, nəyi saxtakar hesab edirsiniz? Hansı əsasla saxtakarlığa diktə edirsiniz ki, seçkilər saxtakarlıqla keçirilir? Güya bilmirdiniz ki, keçirilən seçkilər saxtakarlıqla müşahidə olunacaq. Və bundan xəbəriniz yox idi mi? Həyasızcasına da insanların üzünə durursunuz ki, biz kimisə sözünə inandıq. Nə oldu bə inancı? Bəs sizin aldatdığınız, sizin o seçkiyə gətirdiyiniz, aldadaraq seçkiyə gətirdiyiniz insanların qarşısında ən azından bir hesabatlı deyilsinizmi? Onlara nə yüzlə digər bir seçkidə çıxıb
inandırmaya çağırmıştır. Hansı yüzüne? Bu budur. Həqiqət budur. Həqiqət budur ki, o gödə hər şey saxtadır. Mən yenə deyirəm və bunu dəfələrlə də təkrar etməyə hazıram. Həmin o məmur kütləsi öz hakimiyyətləri qorumaq xatirinə prezidentlərinə belə xəyanət etməyə bu gündə hazırlar, sabah da o bir gündə hazır olacaqlar. Çünki bir dəfə satılmış şərəfsiz artıq satılmağa öyrəşir. Onun üçün fərq yox. Tək onun yığdığı maliyyə, qazandığı qazanc və oturduğu kreslo onun əlindən alınmaz. Tək o, onlar elə bir nöqtədən aşağı rəiyyətə baxsınlar ki, orada həmin rəiyyət çifin qədər görünməz. Xalq deyəndə tayfalarını, nə bilim millət deyəndə övladlarını, nə bilim tayfa deyəndə ailə üzvlərini düşünən zehniyyətdən nəyi gözləmək mümkündür? Axı bundan artıq bunlar sizə nə etməlidirlər? Niyə bir məmur balasının şəhid olduğunu biz eşitmədik? Niyə bir nazir övladının şəhid olduğunu biz eşitmədik? Bunlar hər gün bar-bar bağırırlar ki, Ermənistanda nə bilim belə Ermənistanın Paşinyanı bu nə etdi, bu nə etdi. Amma Ermənistanın Paşinyanı mənim ərazimdə gəlib qulluq etdi. Mənim Dağlıq Qarabağımda qulluq etdi. Niyə bu nazir balalarının biri həmin o Dağlıq Qarabağda? Hansı ki, işğal yox, ha, işğalda xeyri bərdə xidmət etmir. Niyə? Yaxşı, biz bu niyələrə nə zamana qədər cavab verə bilməyəcəyik? Nə zamana qədər biz lent kəsməsini gözləyəcəyik? Paşinyan gəlib Ermənistanda at oynadır. Nə bilim, ondan öncəki başnazir gəlib Kəlbəcər rayonunda isti suyun açılışını eləyən zaman bizimkilər gedib Cəlilabadda kanalizasiya quyusunun lentini kəsirdilər. Bununla mı biz bunlara cavab verdik? Sanki biz bunlara yanıq verdik, elə mi? Yaxşı, bu nə zamana qədər biz haqqımızı, hüququmuzu ayağımızın altına atıb özümüz tapdalayacaq? Onsuz da məmurlar bunu çoxdan ediblər. Mən yenə deyirəm, mənim üçün siyasi hakimiyyətin dəyişməsi önəmli deyil. Xalqın təfəkküründə bu gerilik varsa, gələcək hakimiyyətə də bunu eləyəcəklər. Gələcək hakimiyyətə də bunlar olacaq. Mən tam əminliklə bunu deyirəm. Axı nə zamana qədər? Axı niyə biz bunlar etməliyik? Bu niyələrin cavabını tapmadım bu üçünsə, mən Astevi haqqını and içib, Astevi'də xəbərlər proqramına baxmaq üçün sizlərdən ayrılmaq zorundayım. Hər birinizə təşəkkür edirəm. Yaxşı ömür arzulayıram, amma arzu olaraq arzulayıram. Ha, bir daha deyirəm ki, bu arzunu reallaşdırmaq istəyən hər kəs ən azından qanı özümüzdən olmayan, damarlarında erməni qanı gəzdirən məmurlar tərəfindən 6 ay ölümə məhkum ediləcəklər. 6 ay güllələnməyə məhkum ediləcəklər. Bunu fikirləşərək haqqınız uğrunda mübariz olun. Mübariz olun ki, heç olmasa gələcək nəsillər verdiyimiz o şəhidlərin ruhu bizi bağışlasın. Allah bağışlayandır deyib, heç nəyə ümid etməyin. Allahın da bir səbir kəsası var. Yəqin ki, o da bir zamanda olacaq. Allah səbirimizi alsın. Ona görə alsın ki, heç olmasa o səbirə güvənib biz nələrsə bundan sonra etdirməyək.